yaz gəlir. Bir əlində saz gəlir. Sultan Basmaçı düylərinin sponsorluğu ilə Ömür Klinikasının təşkilatı dəstəyi ilə zəhmətkeş ulduzlar Xonçalı, Qonaqlı, Qaralı bayram buraxışı ilə Şamaxıya qonaq gəlir. Budur, gəlib çatdıq Şamaxıya. Hal-hazırda şəhərin girəcəyindəyik. Buradan da qonaqlarımızla bərabər Üstürük Şamaxının Məlhəm kəndinə. Gördüyünüz kimi əziz tamaşaçılarımız, bugünkü bayram efirimizin qonaqları da artıq yanımdadır. Aşıq Vüqar, Aşıq Samirə, gözəl Elnarə xanım. Elşad və Ravan Qarayevlar və Eldəniz, necəsiniz? Sağ olun. Bayramınız mübarək, necə gəldiniz? Sizlə baxın, yaxşı. Yaxşı gəldiniz, bugün də bildiyiniz kimi Məlhəm kəndinə gedirik və bayram efirində isə Xonçay üçün bazarlıq eləmək lazımdır. Ona görə hava da Şamaxı həmişə bizi günəşli hava ilə qarşılayardı. Bayaqdan yolda qar görürsünüz, əziz tamaşaçılar, bu yeni il buraxılışı deyil. Bu Novruz bayramı buraxılışıdır. Ona görə nə qədər ki donmamışıq. Nastupila gecə. Zima, zima. Nastupila zima. Vesna yoxdur. Vesna yoxdur. Hə, da, da, da. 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 A, da, da. A, da. Onda gedə bazarlığımızı eləyək. Bəli, haycan. Şamaxıda bayram sürəsində nə olur əsas? Nə bişirək bu günləri? Nə bişirək? Ürəyi üzdən nə keçir? Hər şey, hər şey. Qulqabıdır bu yoxsa? Yox. Nə istəsəz? Şamaxıya aid bir yemək var deyəsən, yalnız bu Şamaxıya. Şütflo, şütflo. Şütflo, şütflo. Sultan basmaçı düyləri bugün şütflo eləyəcək. Onun üçün bizə nə lazımdır? Sultan basmaçı düyləri var, su bir su yağı var, şüt alacaq. Gəl. Bu şüydü necə, hə, necə qurdursunuz bunu? Bunu yoğururuq, sərri ağdəsmalın üstünə sərri qurduruq. Hə, qəşək, qəşək. Bax, bu formda da qoruyuz, görsən. Bax, bu da bulaq narında elə bir, hə, bax. Yox, bax, o rəngi deyən yaxşıdır. Hə, hə, hə. Neçədir? İstənilən 2 manata. Stəkanın 2 manata? Baxa versən. Belə sizə belə də qurbanlarım, valla görürsünüz. Stəkanın 2 manata, quru şüyüd. Quru şüyüd dedi, açı quru şüyüdlə pişirilə. Bəlkə İstanbulsla pişirilə, baxa deyək. Ay, yaxşı görə. İstanbulsla. İstanbulsla olmaz. Yox. Hansılar yaxşı olur? Ay, yaxşı götür. Götürək, verin bir stəkan. Səni necə amayım, ateşinə yanmayım. Səni necə amayım, ateşinə yanmayım. Başına dolanmayım, laləli qulağına, qızqaracı dağına. Başına dolanmayım, laləli qulağına, qızqaracı dağına. Heyran olum Şamaxı, heyran olum Şamaxı. Qarda oyalım Şamaxı, başla dönüm Şamaxı. Hədiyə edirsiniz bunu? Hədiyə edirsiniz? Satın. Qoy yerinə xahiş edin. Bizə lazımdır onların səməni. Sağ ol, çox sağ olun. Səməni nazlı gəlin, incə belində kəmər. Baharın elçisidir, qəzəlin əlbəkilər. Səməni nazlı gəlin. Meyvə var üçdə balam yeməli. Biri alma, biri heyva, biri nar. Maşallah, hər şeydə var. Biri heyva, biri nar. Amma sənin heyvada sənin nar, mənim balam yeməli. Meyvələrdə üç meyvə var üçdə balam yeməli.
gəlib çatdıq Şamaxının Məlhəm kəndinə. Təsəvvür eləyin ki, yanımda bahar qızı, kösa keçəl, əlimdə xonça olmasa, heç kəs sübut elə bilməzdi ki, Novruz bayramıdır. Çünki Şamaxı bizi qarla, boranla qarşılayıb. Necəsiniz Rəhman, xoş gördük sizi də. Xoş gördük, bayramınız mübarək olsun. Sizi ilə belə xoş gəlmişsiniz, həmişə siz gələsiniz. Allah Taala bizim xalqımıza həmişə belə gözəl bayramlar qismət eləsin. Gün o gün olsun ki, necə ki doğma Şirvan torpağında bayram qeyd olunur bütün Azərbaycanda, gün o gün olsun ki doğma Qarabağımızda, cıdır üzündə bu bayramı biz qeyd eləyək inşallah. Amin inşallah. Neyini keçir içəri, amma deyirəm bu dəfə ev yerlərini biraz təcrübələndirək. Bu dəfə qapı döyməyəcəyik. Biz neyəcəyik? Kösa keçəl burada sinəmək lazımdır. A kös kösa gəlsənə, gəlib salam versənə, çömçəmi doldursana, kösəli yola salsana. Ay uyudu, saqqalı it quyruğu, kösa bir oyun eylər, keçini. Günü ev yiyəsi bizi qəbul edəcək yoxsa yox? Noruz gəlir, yaz gəlir, birə yıldır saz gəlir. Noruz gəlir, salam eləkim. Necəksiz bayramı? Bayramımız bayramı. Necə gəlir? Tamaşaçılarımız, zəhmətkeş ulduzların bayram buraxılışı efirdədir. Xatırladım ki, biz Novruz bayramını qeyd edirik, amma belə qarlı, boranlı bir gündə. Mən istəyirəm bugünkü verişimizin, bayram buraxılışımızın belə çox hörmətli ev yələrini sizə təqdim edeyim. Özünüzü bir təqdim edeyim, ehtiyacı varsa. Rasim Ələsgərov. Rasim dayı, neçə yaşınız var? 65. Maşallah, maşallah, maşallah. Ehtiyacı var deməyə nəçisiniz? Ehtiyac bu ki, deyirəm, xoş gəlmişsiniz. Teşəkkür edirəm. Həmişə siz gələsiniz. Yəni ki, bu ev Spetsin evidir. Niyəyə görə? Vaqif müəllim burada çox olub. Onun evidir. Yəni ki, sizin evinizdir. Teşəkkür edirəm. Yəni ki, bu evdə hamı olub. Siz də xoş gəlmişsiniz, səfalar gətirmişsiniz, həmişə siz gələsiniz. Siz neçə ildir ki, öz sənətinizlə məşğulsunuz, zurna ifa eləyirsiniz? Yəni ki, o... Zurna da ifa eləyirsiniz? Onu demək olar, elə gözümü açanla. Maşallah olsun, gözümüzü açanla elə sənətdə olmuşuq. Həmişə sənətdə olmasa Allah canınızı qüvvət versin. Biraz da sizin təbii ki, ifalarınızı eşidəcəyik, səbirsizliyin o ifaları gözləyəcəyik. İnşallah. Xanımımızı ama tanıyan yoxdur, onun görə xanımımızdan daha yaxına tanışırlar. Ay nənə, can nənə, mən sənə qurban nənə. Ay nənə, bu nə borandı, bu nə qardı, axı Noruz bayramıdır. Mən özümə allı gülü şifon kofta alıb gəlmişdim Bakıdan, onu giyinə bilməyəcəm, çünki çox soyuqdur. Adınız, soyadınız, nəçisiniz? Adım Frəngiz. Frəngiz nənə, neçə yaşınız var? 62. Maşallah, ya birbirinizə yaxşı baxmışsınız, maşallah. Siz nə çözsünüz? Elə evdar qadın. Ən böyük əzət siz çəkirsiniz. Neçə evladınız var? 5. Maşallah, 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 sizə premiya düşür. Maşallah. Rasim dayı. Ayca. Canınız bir var. Bugünləri... Adətən biz gəlirik, bir günün zəhmətlərini çəkirik yaşlı kənd sakinlərinin. Səhər çəkin yaşlı deməyəməz, maşallah ürəyiniz çox cavandı. Sonradan da vur çatlasın, çal oynası yiyib, içib rəqs eləyib, sizi əyləndirib çıxıb gedirik adətən. Amma bugün bayram efridir. Ona görə də, demək olar ki, ətbaca da iş yoxdur, qarın altı nə iş görəsə. Ona görə də bugün sizi bütün günü əyləndirəcəyik. İnşallah. Musiqi ilə, oxumaqlarla, deyib gülmələrlə. Nəysə, bu gün sizin üçün bayramdır. Allah qoysun. İnşallah. İnşallah. Ərimizin də adəti var. Qonaq gələndə əli boş gəlməzlər. Bizim dəyərli sponsorlarımız da hədiyələrlə gəlmişik. Sultan Basmati düyləri, süfrələrin şahı bu günləri Novruz efirində
Çox dadı, çox ləzzətli şamaxı plovu bişirəcək, şüyt plov. Allah bərəkət. İnşallah. Bundan başqa çayların şahı final çayları və təbii ki final çayların yanında bizim tarla mürəbbəsinin öz yeri var. Bizim süfrə mayonezləri, bizim tarlanın yaşıl noxudu. Azərbaycanda ilk və yeganə konservləşdirilmiş yaşıl noxud və təbii ki xorələrə ləzzət qatan nədir? Yağ. Bu da super sun yağıdır. Və təbii ki bizim tarlanın turşuları və yodlaşdırılmış Azəri duz. Amma bu da son deyil. Bizim tarla sizə bugün bayramda xı. Bax, belə-belə bir namaraqlı hədiyələr göndərir. Budur. Əsas bizim tarlanın kompotudur. Aha. Və təbii ki, bu da turşulardır. Biraz da açarıq, onu da bayram sürəsində qoyarıq. Hələ burada daha-daha nələr-nələr var. Onları görsətmirik. Heç nə yama deyirik. Hala xoşunuz olsun, amma bu da son deyil. Olmasın azar, maşallah. Canınız sağlamdır. Allah axır kimi həmişə canınızı sağlam eləsin. Amma ki işdir. Dişiniz ağrısa, başınız ağrısa bizim təşkilatı dəstəyimiz olan Ömür Klinikasından sizə bax belə güzəşli, uy, güzəşli kartlardır. Deməli bir müayinə təmənasızdır. Qalanlar isə güzəşlər var. Olmasın azar yenə deyirik. Müalicə mənim yanıma gəlir cəmat. Mən hara getməliyəm? Siz müalicə də edirsiniz? Bələdir. Bir dəqiqə. Həm də ölür ha. Rasim müəllim. Nə hansı xəstəliklə müalicə edir və hansı üsullarla? Hamısı birazdan. Gözünüz bizdə olsun. Nəyə vaxtımızı itirməyək? Əylənməyə gedək. Getdik. Noruz bayramının əsas atributlarından biri də tonqaldır. Arama bunu yığışdırdı, bu nədir qoymuşsan? Onu, rəval, rəval, əlində qaldı görmüş, spesi tuta bilərik burada. Spes hər yerdə tutur, nə? Bu nədir, arama? Baxmaq üçün eləyəm, nə? Siz bayram çağırdım ki, tonqal qalıyasınız. Baxa bilməyəcələr bizə, bax, tutur, tutur. Pamiq vermir, hə, pamiq vermir. Ay, İran görsən, uşu İran görsədir, bir yana buran. Sizi gətirdim ki, tonqal üçün yer hazırlayaq. Amma tonqalı axşam yandıracaq da, bilirsiniz nə görür? Axşam daha qəşəng, ay, hava qaralandı. Odunları daşıdıq, gətirdik bura. İndi bunlar necə düzəyə, nə edirlər? Qəşəng, qəşəng, mən. Tonqalın yerini hazırlayaq. Siz başlayın. Bəli, belə elə, ona qadın qalmışsın. Deməli taxtdan belə-belə düzürsünüz, belə-belə. Hə, Aysa, biraz sola götür. Abi, bir dəqiqə, bir dəqiqə, mən çox üzr istəyirəm. Biz axşam atlağı necə, şey, akraba azadıq, burada balet kim atlanacaq, bu nə bu şpagat açacaq burada? Ha. Bu böyük tonqal olacaq, bu... On... Üstünə nətər atlanacaq, mən nətər deyəcəm ağırlığım, burada düşsəm. Düz onun içinə düşməlidir. Təndirə düşür, tələsin təndirə düşür. Tonqal ver tullanmaq üçün, tonqal ver baxmaq üçün. Leylin! Leylin, Leylin yolunda Qızıl bayraq əlində çalışırıq, buruşuruq. Leylin, Leylin yolunda. Əla, çox sağ ol. Təşəkkür edirəm, alqışlar. Doğru baxışıq. İndi bizi televizyonda göstərəcəklər. Yox. Sən istəmirsiniz hər televizyonda göstərsinlər? Yox. Əzək göstərməz, elə yaxşıdır. Deməli, bayaq qeyd elədik ki, bizim şad xəbərlərimiz var. İlk şad xəbərimizi sizinlə bölüşmək istəyirik. İlin ən maraqlı verişi kimi Zəhmətkeş Ulduzlar mükafat aldı. Ona görə təbrik edirəm hamımızı. Burada mən Soy Production təbrik edirəm. Siyahış mənim, Oktaməm, Yaşar Mərimi. Rejissorumuz Xamisi, prodüsümüz Nurlanı, operator Asifi, Pərvizi, şəxsin özümü və bütün Zəhmətkeş Ulduzları təbrik edirik. Çünki sizin sayənizdə, sizin zəhmətiniz çox olub. Təşəkkürəm, çox sağ olun. Qalağım mənə atıram. Əziz və çox dəyərli zəhmətkeş ulduzlarım. Bəli. Halal olsun sizə, afərin, çox gözəl tonqal hazırladınız.
Birazdan hava qaralanda yandıracağıq. Mənim bir təklifim var. Noruz bayramı həm də bizdə axı yeni il kimi qeyd olunur, düz demirəm? Əslində əslində bizim yeni ildə. Yeni il. Yeni ildə düz demirəm. Müsəlmanların elə yeni ili müsəlman aləmində elə. Türk aləmində deyə müsəlmanı yox, Türk aləmində yeni ildir, düzdür? Xəstə xanım öz fikirləri. Doktor. Ona görə yeni ildə nə edirlər? Qartopu oynayırlar. Təklifim var, gedeyim son dəfə. Qartopu oynayaq. Son dəfə niyə? Çünki daha yeni yaz gəlir. Qovmay, qarda bastırmayacaq. Köhnə ilə yola salır, getdi. Bu barmaqlar, bu barmaqlar, çörək qazanır, çörək qazanır. Bəli, bəli. Ayzade, ay Allah. Ay, hadi. A sen şapap eləmir. Təzə bəy. Ye qarına. Ye mənim qarına. Buyurun, top, qartopu oynayın, axırın zəhvədir. Noruz bayramı gəlir, sabaha olmayacaq. Bax deyirəm. Gəlin qardan aparın, sabaha qalmayacaq. Qardan qalmadı. Verilişimizin sponsoru Sultan Basmati düyüləridir. Plov Azərbaycan mətbəxinin şah əsəridir. Bu, danılmazdır. Ona görə də hər bir xanım hazırladığı plovun ləzzətli alınması üçün xüsusilə çalışır. Və hamı da bilir ki, plovun ləzzətli alınması üçün düyüdən çox şanslıdır. Sultan Basmati düyüləri ilə hazırlanan plov çox dadlı, çox ləzzətli, çox artımlı, dənədən və ətirli olur. Sultan Basmati süfrələrin şah dadı. Bundan başqa Azərbaycanda istehsal olunan bu dadlı, ləzzətli, ən əsası keyfiyyətli məhsulları sizə təqdim eləmək istəyirəm. Hər zövqə ağız dadına uyğun final çayları, bizim tarla mürəbbələri, yoddaşdırılmış Azəri duz, xorelərə ləzzət qatan super sum yağları və təbii ki, süfrələrin şahı Sultan Basmati düyüləri. Təşəkkür edirik sponsorumuza. Verilişimizin təşkilatı dəstəyi Ömür Klinikasıdır. Ömür Klinikasında hər bir xəstəliyin diaqnozunun dəqiqləşdirilməsində mühüm rol oynayan ixtisaslaşmış ultrasəs mərkəzi fəaliyyət göstərir. Ultrasəs müayinəsi aparatı demək olar ki, bir çox klinikalarda var. Amma yalnız və yalnız Ömür Klinikasında 4D rejimli ultrasəs müayinəsi var ki, bu da ana bətnində olan dönün əlində, ayağında, üzündə, bədəndə olan qüsurlar haqqında məlumat verir. Bu müayinə ana və körpənin müalicəsində böyük rol oynayır. Dönün müayinəsi film şəklində valideynlərə verilir. Filmdə uşağın cinsi, əlin və ayağının hərəkətləri, gülümsəməsi, yatmağı, hətta kimə oxşamağı çox aydın görsənir. Ata və ana olmağa hazırlaşan valideynləri üzünü tutur deyirəm ki, özünüzü dünyaya gələcək körpənin ilk görüntülərini görmək sevincindən məhrum eləməyin. Bu sevinci sizə klinikan uzay həkimi, ali dərəcəli ginekoloq Gülarə xanım Sultan qızı bəxş edəcək. Bundan başqa, Ömür Klinikasında sonsuzluğundan tutmuş uşaq xəstəliklərinə qədər bütün xəstəliklərin müayinəsi və təbii otlarla müalicəsi aparılır. Ömür Klinikasında demək olar ki, kimyəvi dərmanlardan istifadə olunur. Əgər siz də təbii yolla müalicə alıb sağlamlığınıza qovuşmaq istəyirsinizsə, o zaman Ömür Klinikasına müraciət edin. Ömür Klinikasıyla ömrünüz uzun olsun. Əgər klinikada daha hansı müayinə və müalicə üsulları olduğunu bilmək istəyirsinizsə, o zaman ömürklinik.az saytına müraciət edə bilərsiniz və məlumatları orada əldə edə bilərsiniz. Ünvan: Əhməd Rəcəbli küçəsi 1/14. Əlaqə nömrələri: 012-464-8608, 012-464-8609, 050-323-3556. Təşəkkür edirik təşkilatı dəstəyimiz olan Ömür Klinikasına. Tamaşaçılarımız, Samirə ilə Elnarə içəridə şüt plov hazırlamağa çalışırlar. Çalışırlar, hə, biraz da gedib göstərəcəm, öyrədəcəm mən. Siz səhnəmizə uyğun olaraq, adətən bizdə verilişdə bildiyiniz kimi bir xanım qonaq, bir də kişi qonaq olur və samavar qalamağa gələndə kişi qonaq təbii ki, tək canı ilə samavarı qalır. Amma bugünkü samavarı görəndə...
Qərara gəldi ki, bu bir dənə kişi işidir. Ona görə də sizə zəhmət, mənə xəcalət. Zəhmət deyilsə, bu samavarı qalıyırsınız. Final Earl Grey, mənim ən sevdiyim final çayı növüdür. Bu sizin və təbii ki, final çayların yanında bizim tarlanın mürəbbəsinin öz yeri var. Siz zəhmət onuza samavara qalıyın. O alırsın, siz də gəlin içəri, söhbətimizə davam eləyək. Yaxşı, mən döymərəm siz, soyuqdur deyənəsiz. Mən getdim. Kimin ağrıyır canı? Çay içsin, çay içsin. Bol çay içsinler canı. Çay gelsin, çay gelsin. Her gün yemekten kabak. Çay, çay, çay. Her gün yemekten kabak. Çay, çay, çay. Var mı da istekanda? Çay, yüreğimiz yananda. Tatlısan, tatlısan. Çay, çay, çay. Tamaşaçlarımız, oğlanlar yekə samavar qaynadılar. Samavar da bir xeylən vaxt qaynayacaq. Ona görə də biz vaxtın səmərli istifadə edəyik və bayram aşımızı süzək. Çünki biraz hava qaralacaq və təbii ki, hamı aç, yalavaç üstümüzə gələcək. Bayram süfrəsi açmalıyıq. Biz nə edəcəyik? Təbii ki, süfrələrin şahı plovdursa, plov da ən dadlı, ən ləzzətli hansı düyüdən alınır? Sultan basmati düyülərindən və təbii ki, xoreyə ləzzət qatan yağdırsa bu da yalnız və yalnız süpürsün yağlardır. Samirə, sən zəhmət olsa soğan soy. Düzdür, sən əhvalına soğan qatmaq istəmirəm. Mən Sultan basmati düyülərini istədim. Gördüyünüz kimi artıq buna nə deyirdiniz? Lobya. Lobya. Belə lobya görmüşəm, nə deyirlər buna? Bütür-bütür buna böyük paxla deyirlər. Böyük paxla və qurudulmuş şüydümüz də var, şüyd plov eləyəcək günləri. Bayram axşamında xına istadırlar, baş bütöv adam olmalıdır, yəni oğlu qızlı bir olmalıdır. Xınanı istadır və cavan qızlar əllərinə, ayaqlarına... Neylə istadırlar? Mən gizlicə final çayla götürmüşəm. Final çayla xınamızı istadacaq və gələnlər qızlar bayram axşamı əlinə, ayağına xına qoyurlar, saçlarına xına qoyurlar və bayramı artıq xınalı saçına çıxırlar. Hələm yox, bu hələ dəm alacaq. Qatı qarışdırırsan. Estağfurullah. Yer tikəcəyəm. Amma xınada. Xınada. Bu iki mənalıdır. Xınada ev tikəcəyəm. Biraz da sizə Yadınıza gəlmirsə yəqin ki, çünki çox dəyişib, yayda çəkilmişdi o film. Mənim ən sevdiyim film bəyin uğraması, o toy səhrəsi var, haa. Şamil bəyin evi. Şamil bəyin evi. Şamil bəyin evi. Bax, həmən bu həyətdə çəkilmiş, sadəcə o qardan artıq buralı o qədədir görsəmir. Evet. Hal-hazırda bu evdə, yəqin ki, o vaxt elə bu evdə Paşa baba ilə Firuzə nənə yaşayırmış, indi yaşayırlar. Deyirəm, gedə bir qapıda, elə ayaq üstü, bayramlaşaq.
Aha, qulaq pusmada, yaşlı adamla nə danışacaqlar? Gedək bir, ayaq üstü salamlaşaq, bayramlaşaq, gedək ekskursiyamızı davam edək. Neçə yaşlar var? 96 Paşa babanındır, 89 Firuzəndir. Ay maşallah, ay maşallah. Gedək. Bayram mübarək baba, neçə gözəl illərə. Bu sizsiz. Bəli, bəli, bəli. Dediyimizə görə bu həyətdə bəyin uğurlaması filminin toy səhnəsi çəkilib. Bu deyib, qabaqda yuxa pişirir, bu deyib, bu arvaddır. Yuxa pişirəm, bəli. Yuxanı siz pişirirdiniz. Yuxanı mən pişirmiş. Hə, necədir? Əhməd dayı, bayaqdan tərəf vardır. Sizin? Tez də hələ. Ümumiyyətlə, necə insan edirlər? Necə insan edirlər? Yəni ki, bir neçə gün film çəkilir. Əhmədin rejissor vardı, Ceyhun Mücəyif. Allah rəhmətinsin. Sonra yaxşı əlifəsələr var idi burada, hamısı burada idi. Səməndər Rızayev, nə bilim mənlə, hamısı burada idi. Yəni çəkiliş arada dayanırdı fasilələrdə. Üç ay qaldılar. Üç ay. Bu arvaz... Axşamlar nərdə atırdınız? Axşamlar nərdə atırdınız onlarla? Onlar qasiciyə daşamaqda qalırdı. Bey uğradılar! Ay nənə, kişini çox istəyirsən. Çox istəyirdim. Qutardı. Qutardı? Nə eləmirsən qıza? Baba bayram günü kişiləri barışdırırlar. Nə eləmirsən qıza? Deyir, qabaq çox istəyirdim, qutardı. Biz bax, qızım, gətirin bilin, göstərim sana. Qanaqlı əqlı. 7 dənənin nəticəm var. Maşallah. Ay baba, qurban sənə. Nənəni sevirsən? Evet. Nənəni sevirsən? Sevməz edim, olmazdır. Qismətirmiş qızıl gülün butası, sən olasan 9 oğul atası. Qız evini boynu bükür görəndə, inciməsin bəyirin budası. İgitlərin çoxdur sayı bu yerdə, bəlanın yoxdur tayı bu yerdə. Gəlim abəy toyun mübarək olsun, sanışına solun dışına boz olsun. Gəlim abəy toyun mübarək olsun, sanışına solun dışına boz olsun. Çox sağ olun, bayramınız mübarək olsun. Qismətimmiş qızılı gülün butası, sən olasan 9 oğul atası. Qız evini boyunu bükük görəndə, İnciməsin bey evinin qudası. İgidlərin yoxdur sayı bu yerdə, bəy oğlanın yoxdur sayı bu yerdə. Görüm abək toyun mübarək olsun, sağ dışına sol dışına borc olsun. Zəhmət keç oldu Zəhmət, biraz sakit olun, bəyəqdə elə siz danışırsınız. Qapıya babaq atmaq, ya da pusuruq, ya sonra da pusuruq, ola qulağımızı dəmir qapıya yapışırız, sonra yapışacaq. Burada deyəsən toy var, hə? Olur. Toy keçən həftə olur. Hələ keçən həftə olur, ayda, kəş keçən həftə gəliydik. Toy olur, səhb olur. Qonca zat var. Yemək bel olur. Sakit qapıl, deyə qaçaq. Toy olur burada. Hələ, hamını da tanıyırsan, qardaş. At. Yaşılıksın her bir budam, kapıdayız kapak atan. Yaşılıksın her bir budam, kapıdayız kapak atan. Çerşenbeler akşamında şam yandırıp honuça tutan. Kaka git kapını dök. Ne oldu bizim papağımız? Akşamında şam yandırıp konça tutan. Karan kuşum git yat gire, yaz yağmuru çile çile konak gelir. Bizim ele Noruz bayramı. Gör git kuşum git yat gire, yaz yağmuru çile çile şimdi. Bayram günü
gün adam it tutsun, adam tutmasın. Bak şunu. Ne it var, özüm öldü. Tık ol kapını bağlandı. Gel, gel de ha. Gel. Ulan. Gel, gel. Dur, dur. Şşş. Asla gitti. Şşş. Ay kişi kapını döydü. Sabah da imdara girirse. Çok sağ ol, payınız artı olsun. Bütün Azərbaycan xalqını, ümumiyyətlə türk dilli xalqları hamısını Novruz bayramı təbrik edirəm bizim yeni ilimizdə. Neçə gözəl illərə çıxasınız. Hamınıza bol ruzu, can sağlığı, mehriban olaq, bir-birimizin qədrini bilək. Allah bütün valideynlərə can sağlığı versin. İlimiz çox uğurlu başladı, şəxsən burada iştirak edən qonaqlarımız üçün. İnşallah davamı olsun, axarlı olsun. Həmişə xoş soraqlarınız gəlsin, səsiniz zirvələrdən gəlsin. Hər bir evdə zəhmətkeş ulduzların səsi gəlsin. Amin. Amin. Həmişə toylu, illiz toylu, büsatlı, ruzlu, bərəkətli olsun. İnşallah uğurlarınız da bol olsun, biz də baxaq, sevinək hamınız üçün. Hinsə nuş olsun. Gelişimizin sponsoru Sultan Basmati düyləridir. Plov Azərbaycan mətbəxinin şah əsəridir. Bu, danılmazdır. Ona görə də hər bir xanım hazırladığı plovun ləzzətli alınması üçün xüsusilə çalışır. Və hamı da bilir ki, plovun ləzzətli alınması üçün düydən çox şəxslidir. Sultan Basmati düyləri ilə hazırlanan plov çox dadlı, çox ləzzətli, çox artımlı, dənədən və ətirli olur. Sultan Basmati süfrələrin şah dadı. Bundan başqa, Azərbaycanda istehsal olunan bu dadlı, ləzzətli, ən əsası, keyfiyyətli məhsulları sizə təqdim eləmək istəyirəm. Hər zövqə ağız dadına uyğun final çayları, bizim tarla mürəbbələri, yoddaşdırılmış azəri duz, xorelərə ləzzət qatan super sun yağları və təbii ki, süfrələrin şahı Sultan Basmati düyləri. Təşəkkür edirik sponsorumuza. Verilişimizin təşkilatı dəstəyi Ömür Klinikasıdır. İnsan orqanizmdə maddələr mübadiləsi pozulması piylənməyə səbəb olur. Yəni, qəbul etdiyiniz qida enerji deyil, piyə çevrilir. Piyləmə ürək qan dama, qaraciyər, şəkər xəstəliyini yaradan başlıca amillərdəndir. Piyləmə hətta sonsuzluğa da gətirib çıxarda bilər. Artıq çəki daha çox xanımlarda kompleks yaradır. Hələ xüsusilə yay və yaz mövsümlarında xanımlar istədiyi modelləri giyə bilmirlər. Bəzən arıqlamaq üçün müxtəlif dərmanlardan da istifadə edirlər və bu da tədricən qaraciyərin və böyrəyin sıradan çıxmasına səbəb olur. Bütün bu problemlər Ömür Klinikasında fərqli şəkildə müayinə və müalicə olunur. Klinikada çox müasir aparatlar və təbii müalicə metodlarının köməyi ilə artıq çəkidən və onun yaratdığı fəsadlardan azad ola bilərsiniz. Ömür eliksirini 21 gün qəbul etməklə 8-10 kilo çəki atmaq mümkündür. Çünki eliksir maddə mübadiləsini yaxşılaşdırmağa, orqanizm sağalmasına kömək edən şəfalı dərmanlı otlardan hazırlanır. Kökrüydən əziyyət çəkən xəstələrin müalicəsində azona terapiya, iğne batırma, nöqtəvi masaj və zəli müalicələri də yaxşı effekt verir. Ünvan Əhməd Rəcəbli küçəsi 1/14, əlaqə nömrələri 012-464-8608, 012-464-8609, 050-323-3556. Təşəkkür edirik təşkilatı dəstəyimiz olan Ömür Klinikasına. We'll be right back.
Ansamblınızın adı nədir? Tozana. Tozana ansambl. Ansamblın rəbəri, rəbər kimdir? Ansamblın adı Zəhmətkeş Ulduzlar Ansamblıdır. Ansamblın bədii rəhbəri Respublikanın əməkdar mədəniyyətçisi Rasim Ələsgərov. Rasim müəllim, sizə halal olsun. Baş prodüser də mənəm. Əzizlərim, bugün bayramda çox gözəl çıxış elədiniz. Ona görə də sizə bizim təşkilatı dəstəyimiz olan Ömür Klinikasından hədiyyə var. Ömür Klinikasından pulsuz bir müayinə, üstəlik də digər müayinələrdə, müalicələrdə güzəşt olacaq. Çeviri
Thank you.
olsun. Burada tamam. Ama Tongal etrafında Edirik tamam.